Hərbi məqsədlər üçün istifadə oluna bilən jeep və pick-up tipli avtomobillərlə bağlı təkliflər irəli sürülüb. Bu barədə yeni çağırış açıqlama verən nəqliyyat eksperti Aslan Əsədovun fikrincə, müvafiq dövlət qurumlarının jeep və pick-up tipli avtomobillərdən səmərəli istifadə ilə bağlı dəstək mexanizmləri hazırlamaları müsbət addım ola bilər. Stat. Qüvvədə olan qanunvericiliyə əsasən jeep və pick-up tipli dizel mühərrikli avtomobillərdən hərbi məqsədlər üçün istifadə edilə bilər. Həmin avtomobillər texniki cəhətdən hərbi təyinatlı avtomobillərə yaxın hesab olunur və bu baxımdan onlardan yararlanmaq mümkündür. Ona görə də bu tip avtomobilləri gömrük rüsumundan azad etmək və təyinatı uyğunlaşdırılacaq avtomobillərin qeydiyyat tərsumlarına yenidən baxmaq olar. Bununla yanaşı rüsumun azaldılması hesabına həmin avtomobillərin ölkəyə idxalını da artıra bilərik. Bu növ avtomobillərin əlverişsiz yol şəraitinə uyğunlaşdırılması bizə daha geniş imkanlar verir. Statın sonu. MÜZİK